Xəbər verdiyimiz kimi Naxçıvan Muxtar Respublikası Babək rayonu Uznoba gölündə 2 nəfər boğulub. Batan şəxsləri xilas etməyə çalışan fədakar qəhrəmanlıq edən polis əməkdaşı boğularaq həyatını itirib. Babək rayonu Uznoba gölündə boğularaq həyatını itirən 2 nəfərin meydi artıq Naxçıvan Muxtar Respublikası xəstəxanasının morquna gətirilib. Eyni zamanda hadisə zamanı xəsarət alan 2010-cu il təvəllüdlü Mehdiyev Murad Mahiroğlu isə Naxçıvan Muxtar Respublikası xəstəxanasına yerləşdirilib və onun vəziyyətinin sabit olduğu bildirilir. Xidmətdən kənar vaxt ailəsi ilə həmin gölün kənarında istirahət edən 1982-ci il təvəllüdlü polis serjantı Quliyev Vüsal Əbülfəzoğlu suya atılaraq göldə boğulma təhlükəsi ilə üzləşən 13 yaşlı uşağı 2010-cu il təvəllüdlü Mehdiyev Murad Mahiroğlu oğlunu xilas edib. Daha sonra uşağın anası 1984-cü il təvəllüdlü Aslanlı Səadət Elman qızını xilas etmək istəyərkən polis əməkdaşı da onunla bərabər suda boğularaq ölüblər. Qeyd edək ki, həlak olan Vüsal Quliyev Naxçıvan şəhər polis idarəsinin əməkdaşıdır.